2020-ci ilin əziz dostlar, Mercedes GLS 450 çıxır auksyona. Gördüyünüz kimi maşının ön hissəsində heç bir zədəsi yoxdur. Maşın 3 motordur, 109 min yürüyüşü var. Clean title, yəni maşın heç bir xərc tələb eləmir. 148.500 dirhəm stat qiymətlə maşın çıxır auksyona. Maşında heç bir zədə yoxdur, heç bir xərc tələb eləmir. Gördüyünüz kimi qəşəng diskləri var maşının altında. Arxasında maşının zədəsiz. Və sol hissəsi maşının zədəsiz. 4 qapısında açarsız daxil olma kör nöqtənin sensoru, 360 dərəcə kamera, qapılar bağlı əziz dostlar. Gördüyünüz kimi qoca salon, Burmester səs sistemi, sinyal elektron idarə olunması, yaddaş paketi ilə VIN-nə baxa bilərsiniz. VIN-i yaxşı düşmür. Tonlu panorama şüşədir maşında. Qoy bir dənə yaxşı çəkim bunun. Bu maşının VIN-i baxıb ətraflı məlumat ala bilərsiniz. Yəqin ki düşdü. Buyurun, zənglərinizi gözləyirik.